Türkiyə Suriyada müdafiəsini gücləndirir. Türk əskərləri Hələb yaxınlığında keçid məntəqəsi qurmağa başlayıb. Verilən məlumata görə Türkiyə ordusu Hələbin qərbindəki Əl-Atarib şəhəri yaxınlığında iki müşahidə məntəqəsi yaradıb. Yeni istehkamlar hazırda Əl-Atarib yaxınlığında davam edən Suriya ordusunun hücumuna müdaxilə etmək üçün hazırlanıb. Qeyd edək ki, Rusiya ilə müharibə edən tərəflərin uzlaşma mərkəzi Suriya ordusunun Türkiyə hərbçiləri tərəfindən İdlibdə atəşə tutulmasını rədd edib.